Əvvəlcə tədbir iştirakçıları ümummilli lider Heydər Əliyevin abidəsi önünə tər gül dəstələri düzüb, əziz xatirəsinə ehtiramlarını bildiriblər. Daha sonra Heydər Əliyev mərkəzi ilə tanışlıq olub, tur iştirakçılarına mərkəz haqqında geniş məlumat verilib. Akt zalında davam etdirilən tədbirdə çıxış edən Sumqayıt Şəhər Təhsil Şöbəsinin müdiri Arzu Alızadə hər kəsi salamlayıb, şagirdlərə turun məqsədi barədə ətraflı məlumat verib, gənc nəslə göstərilən dövlət qayğısından, gənclərin hər tərəfli inkişafı üçün yaradılan şəraitdən danışıb. Bildirib ki, 4 gün ərzində reallaşacaq ekskursiyada məktəblilər tur aksiyanın gedişatı ilə bağlı tam təlimatlandırılıb. Onları 4 müəllim və 1 həkim müşayiət edir. Qeyd edilib ki, layihənin həyata keçirilməsi ölkə gənclərinin vətənpərvərlik, tarixi mədəni irsimizə hörmət ruhunda tərbiyə olunması, məktəblilərin dünya görüşünün daha da zənginləşməsi baxımından xüsusi əhəmiyyət daşıyır. Daha sonra çıxış edən Sumqayıt Şəhər İcra Hakimiyyəti Şöbə Müdirinin müavini Fərman Kazımov qeyd etdi ki, bu ekskursiyalar ölkəmizin tarixini dərindən öyrənməklə bərabər gənclərimizə ümummilli lider Heydər Əliyevin rəhbərliyi ilə milli dövlət quruculuğu sahəsində görülmüş işlərlə, Azərbaycan Prezidenti İlham Əliyevin həyata keçirdiyi dinamik sosial-iqtisadi inkişafla hər bir şəhər və rayonun nümunəsində tanış olmaq imkanı yaradır. Uşaqlarını yola salan valideynlər və məktəblilər belə bir möhtəşəm tur aksiyanın təşkilinə görə Prezident İlham Əliyevə minnətdarlıq ediblər. Xatirə şəkli çəkdirildikdən sonra tədbir Heydər Əliyev mərkəzinin qarşısında bayram əhval ruhiyyəsi ilə keçirilib. Sumqayıt məktəbliləri avtobusla ekskursiyaya yollanıblar. Prezident İlham Əliyevin təşəbbüsü ilə reallaşan gənclərin və yeniyetmələrin vətənpərvərlik tərbiyəsinin daha da yüksəldilməsində, dünya görüşünün formalaşmasında mühüm rol oynayan, ölkəmizi tanıyaq devizi ilə keçirilən maarifləndirici tur aksiyaya Sumqayıt məktəblərindən də 40 şagird yola düşüb. Onlar bu müddət ərzində Quba, Qusar, Xasmaz rayonlarında olacaqlar. Bildirək ki, qrup rəhbəri Xalid Adgözəlovdur. Elvin Qudratov, Şəmistan Fikrətli, İlbrus İsmayılov, Dünya TV.